Selam, ben Arzu Yaşar Gözü. Bugün sizinle Melim 2023 keş toplusu riyaziyat birinci hisseden Hendesen esas anlayışlar dersinden bakarak üçüncü hisse. Hendesen esas anlayışlarda bir ve ikinci hissenin izahını artık YouTube kanalına yerleştirmişim. Bakarak konuşu ve karşılıklı bucaklar. 31 testi birlikte halledeyim. Hemen birinci testine başlayalım. Fərqi 50 derece olan qonşu bucaqları tapın. Yadınızda qalsın. Fərqi 50 derece olmağı o deməkdir ki, yəni biri digərindən 50 derece kiçikdir veya biri digərindən 50 derece böyükdür. Qonşu bucaqlarında bilirik ki, cəmi 180 derecedir. Tənliyi həll edir. 2x bərabərdir 180 üzerine 50 əlavə edirik. Bu olur 230. 230'u 2'ye bölsek 115. Aparıb yerine yazıp hesaplasaq biri 115. Digəri 115 çıx 50. Yəni 65. Bizden soruşur bu bucaqları tapın. Birinci testimizin düzgün cevabı oldu. Y variantı. İkinci test 12'midir. Fərqi 80'dir. Yəni biri x ise, digeri x çıx 80'dir. Ve bunların cəmi 180 derecedir. Yine tənliyi həll etsək 180, üzerine 80 əlavə edirik. Çünkü mənfidir. Bərabərliyin digər tərəfinə keçdikdə işarə dəyişir. 260'ı da 2'ye bölürük. 130. Aparıb yerine qoyub hesablaşaq. Biri olur 130, digər olur 130 çıx 80. Yəni 50. Bizden bu bucakları soruşur. Düzgün cevap ikinci testimizden A variantı. Üçüncü teste bakalım. Qonşu bucaklarının biri diğerinin 9 defa büyük. Yine biri x ise diğeri 9 x'tir. Ve biz bilirik ki qonşu bucakların cemi 180 derecedir. 180'i 10'a bölürük. 18. Daha sonra apar yerine yazırıq. Bucaklardan biri olur 18. Diğeri olur 9 vur 18. Bu da 162. Bizden bu bucakları soruşur. Üçüncü testimizin düzgün cevabı D variantı. Dördüncü testimize bakalım. Yine biri digərindən 8 dəfə kiçikdir. Yine de biri digərindən 8 dəfə kiçikdirsə, digəri bu bucaqdan 8 dəfə böyük olacaq və cəmi 180 dərəcədir. 180'i 9'a bölürük. 20 ve hesaplayıp yerine yazıq. Bucaklardan biri 20, diğeri 8 vur 20, 160. Tekrar edirəm. Biri diğerine 8 defa küçüktüsə, yani 20 160'dan 8 defa küçüktüsə, 160 20'den 8 defa büyüktü. 5. testimize bakaq. Alfa plus gamma beraberdir. Beta olarsa beta bucağını tapın. Biz bilirik ki bu üçünün birlikte cəmi bize neçə verecek? 180 neye göre açıq bucaqdır? Alfa ve gamma bucağının yerine beta yazsaq, burada da bir beta var, olur 2 beta beraberdi 180. 2 betamız 180 ise 180'i 2'ye bölürük. Beta olur 90. 5. testimizde. Daha sonra 6. testimize bakalım. Deyir ki, alfa plus beta beraberdir 2 gamma. Yine deyirəm, alfa, beta ve gamma bucaklarının cəmi bize 180. Alfa ve beta'nın yerine getirip yazıram 2 gamma. Üstəgəl yazdıq. Düzdür mü? Buradan da 180'i bölürük 3'e. 180'i 3'e bölsək, cevap olur 60 derece. Yani 6. testimizin düzgün cevabı A variantı. 7. teste baka. Bucak 1. Burada bucak 1, bucak 2, bucak 3 ve bucak 4'ü topla, hamısını toplasa bu bize vermeli 360 derece. Bu deyir ki bucak 1'i, bucak 4'ü ve bucak 2'ni toplasam 300'dü. Düzdü mü? Yani buradan 1'i, 2'ni ve 4'ü silip yerine yazabilirim 3.
300 üstə gəldi bucaq 3 bərabər 360. Yəni bucaq 3 neçə dərəcədir ki? 300 üzərinə əlavə edəndə 360 alınır. Bunun üçün də 360-dan 300-ü çıxırıq. Düzgün cavab olur. 7-ci testimizdə A variantı. 8-ci testi eynən. Yenə bucaq 1, bucaq 2, bucaq 3 və bucaq 4 mənə verməli idi 360. Düzdürmü? Tam bucaq. Bu isə deyir ki, bucaq 1 üzərinə bucaq 2 üzərinə bucaq 3 əlavə etsən 250-dir. Yenə də gətirib bu üçünün yerinə bu üçünün yerinə bucaq 1, 2, 3-ün yerinə 250 yazsam, yəni bucaq 4-ü tapmaq üçün 360-dan çıxmalıyam 250-ni. O zaman bucaq 4 bizə verir 110 dərəcə. 8-ci testimizin düzgün cavabı. 9-cu testə baxaq. Deməli, alfa və yox, A və B düz xətlər M nöqtəsində kəsişir. Alfa çıx, betanı tap. Bu 30 dərəcədirsə, alfa bucağı olacaq 30 dərəcənin qonşu bucağı 180 çıx 30, yəni 150. O zaman burada 150-dir, çünki qarşılıqlıdır. Betta da olacaq 30, çünki 30 və betta qarşılıqlı bucaqdır. Alfamız oldu 150, bettamız oldu 30. 150 çıx 30 bizə verir 120, yəni D variantı. Eyni test 10-cu üçün də keçərlidir. Yenə 50 dərəcədirsə betta 50 dərəcədir, çünki qarşılıqlı bucaqlardır. Amma 50 və alfa qonşu bucaqlar olduğu üçün qonşu bucaqların cəmi 180-dir. Alfanı tapmaq üçün 180-dən 50 çıxıram. 130 onda bu hissədə olur. 130 alfamız 130, bettamız 50. 130 çıx 50. Bu da bizə verir 80 cavabı, yəni 10-cu testimiz B variantı. Gələk 11-ə. X aşağıdakı qiymətlərdən hansını ala bilməz? Ala bilməz. Baxaq. Deməli, əgər bu 65 dərəcədirsə, 65 dərəcənin 65 dərəcənin qonşu bucağı biraz şəkli böyüdüm. Aha. İndi baxın burada. 180 çıx 65. Düzdür mü? Bu da bizə verir 115 dərəcə. Bu hissə bizə verdi 115 dərəcə. Bu x-dirsə, o zaman bu hissədə olur x, çünki qarşılıqlı bucaqlardır. Hansını ala bilməz? O zaman paralellik, qarşılıqlı qonşu bucaqlar hansı qaydadan istifadə eləsək bizə rahat olar? Deməli, bu bucaq şu bucağın istifadə edə bilərik mi ondan? Hə, elə qaydadan istifadə edək. Biz bilirik ki, üç bucağın bir xarici bucağı düzdür mü? Ona qonşu olmayan məsələn, bu olsun, bir dənə kiçik ya. Ona qonşu olmayan iki daxili bucağına bərabərdir. Düzdür mü? Yəni, bu 115-dən böyük olmalıdır. 135 ola bilər, 130 ola bilər, 120, 125, 105 ola bilməz. Bu da deyir elə hansı ola bilməz? Y variantı. Sonra biraz kiçildik, yazı yazmağa yer olsun. 12. Alfa və beta cəmini tapın. Biz bilirik ki, bu açıq bucaqdır. Düzdür mü? Tənliyi qura açıq bucaq 180 dərəcədir. Beta üstə gəl 20, üstə gəl alfa, üstə gəl 10 bərabərdir 180. Alfa və betanı buradan toplasaq 20 və 10 30'du. Müsbətdir. Müsbətdir digər tərəfə keçir. 180 çıx 30, 150. Elə bizdən alfa betanı ayrı-ayrılıqda soruşmur. Birlikdə cəmi bizə verir 100 50. Daha sonra alfa bucağı ile qonşu olan kəsişdə alfa bucağı ilə bu alfa bucağıdır. Buna qonşu olan bu iki bucağın cəmi 280-dir. Bunlar da qarşılıqlı bucaqlar olduğuna görə 280-i 2-yə bölürük 140. Baxın uşaqların elədiyi bir səhv.
Bəzən elə 140-ı cavaba götürür. Uşaqlar, bu 140 alfa deyil, alfanın qonşularıdır. Bizdən alfanın özünü soruşursa, alfa və 140 da bilirik ki, qonşu bucaqdır. Qonşu bucaqların cəmi 180 olur mu? Alfanı tapmaq üçün 180-dən 140 çıxıram. Burada olur 40 dərəcə, yəni 13-cü testimizin düzgün cavabı C variantı. 14-cü testə baxaq. Qarşılıqlı bucaqların tənbələnləri arasında bu hazır qaydadır. Yəni yadınızda qalın. Qalsın ki, qarşılıqlı bucaq deyirsə, qarşılıqlı. Biz götürürük cavabı 180. Qonşu bucaq deyirsə, götürürük 90. Amma şəxsən mən özüm əzbər yadımda bir şey çətinlik çəkirəm. Saxlamaya gərək onun izahı mənim üçün aydın ola. Mən yenə də xəyali bir dənə ədəd bucaqlar özümdən yazıram. Məsəl üçün deyirəm, bura olsun 60, bura olsun, niyə deyirəm, o iti kör olmanı çox fikir vermir. Şəkillər biraz düzgün çəkə bilmirəm. 120 olsun, məsələn 120-nin qonşusu 60, bu da 120, bu da 60. Düzdür mü? İndi qarşılıqlı bucaq deyəndə, məsələn 60-60 olsun. Bak, buradan bir dənə belə tənbələn keçirdim. Yəni buradan tənbələn keçirdim deyəndə necə? Bax, bu 60 dərəcəlik bu tərəfin tənbələnidir. Başa düşdünüz? Bu da bu tərəfin tənbələni. Bura oldu 30, bu hissədə oldu 30. Aşağıda 30, yuxarıda. İndi siz fikir versəz, bax buradan bura qədər nə var burada? 30, 120, 30. Buradan da cəm neçə oldu? 180. Siz xəyali bir belə bucaqlar qurub həll edəsəz, görəcəksiniz ki, dördüncü cavab 180-dir. Və ya bunu buradan aşağı, yəni 120-nin, siz oturub burada 120-120-də qarşılıqlı bucaqlar da axı 120-lərin də tənbələnlərini qursaydınız, yəni tutaq ki, baxın, məsələn, bu bunun tənbələni olsun, bu da bunun. Düzdürmü? 120 yarı bölünür, 60-60, bu da olur, 60-60. Yenə də bu tənbələnlər deyəndə buradan bura qədər nə var? 60-60-60, yenə də cavab olur 180. İndi qonşu bucaqlar olsun. Məsələn, ədədləri dəyişək. Məsələn, olsun bu dəfə 150. Burada olsun 30. Bu 150, bu 30. Düzdür mü? 150-nin tənbələnini çəksək, bu neçə ayırır? 75, 75. 30-un tənbələn ayırsaq 15, 15. Yəni buradan bura qədər. Bu iki tənbələn arasında qalan bucaq neçə olacaq? 75 üstə gəl 15. Bu da bizə verəcək 90. 15-ci testimizdə. Bir dəqiqə uşaqlar, üzr istəyirəm. Üzr istəyirəm uşaqlar. Deməli 15-i izah elədik. İndi neçəyə baxırıq? 16-ya. YS şüası, YS şüası bucaq MYP tənbələni, MYP-nin tənbələni daha doğrusu bu və bu. Yəni bu iki bucaq bir-birinə bərabərdir. Yəni MYS bucağı SYP bucağına bərabərdir. Və bizə deyir ki, bucaq KYM-i tapın. Hə, SYK-nı da veribdir. 137-dir SYK. Məsəl üçün, bura X versək, burada X olur. Düzdür mü? O zaman burada məsələn Y yazaq. İndi SYK deyəndə SYK. Burada yazıram. Bucaq SYK-nın içində nə qeyd edir? X üstə gəl, Y bərabərdir 137 dərəcə. Bunu tapdıq. Bu da tənböləndi. Deməli, qarşılıqlı bucaqlar olduğuna görə fikir verdiniz uşaqlar. Başqa rəhlə göstərim. Qarşılıqlı bucaqlar olduğuna görə
Bu da bize verecek Y2. Düzdür mü? Bu hissede açık bucaktaki X üste gel Y beraberdi 180. X üste gel Y'in yerine yazarım mı 137? X üste gel 137 180 ise 137 180'den 137 çıkarır. Bu bize verir 43. Deməli, ama bu bizden her anı soruşur. K'yı M. Yani benim taktığım 43 bir buradı. Bir de buradı. Düzdür. Yani x 43'tür. X de gel y2 de takmışıq mı 37? X'a 43 versek y2 takmaq için 137'den çıxıram. 43'ü düzgün cevap olacak. 16. testimizde B variantı 94. Daha sonra 17. sual B'de şahısı bucak ABS'nin tembelendir. Yani bu bucağa beraber SB'de DBA'ya beraberdir ve DBY 139 olarsa DBY bak göstereyim DBY diyen de harden araba buradan bura kadar olan ise 139. Yine bura X yazsak, bura X yazsak, burada Y yazsak, onda karşılıklı olur. Bu da Y olur. Düzdü mü? O zaman yine yazarız. X üstə gəl, Y 180'dir. X ve Y ise 139'u getirip burada X üstə gəl, Y'in yerine yazıram 139. 180'den de çıkarak 139'u. Bu bize verir 41. Biz 41 haran tapdıq X bucağı. Babalar 41'dir. Ama bu bizden soruşur. A, B, Y. Yani Y2. X üstə gəl, Y 139'dursa. X da 41'dirsə, Y2 tapmaq için 139'dan çıxıram. 41'i bu da bize verir 98. Yani 17. testimizin düzgün cevabı B variantı. 18. teste bakalım. 18. testte 1 ve 3'ün cəmi 280'dir. Buradan da bilirik ki 1 ve 3 karşılıklı bucaklardır. Birbirine beraberdir. Ona göre 280'i 2'ye bölürüm 140. Yani bucak 1'de 140'dır, bucak 3'de 140. Bucak 2'ni soruşur. Bucak 2'de 140 ile konşu bucaktır. Konşu bucakların cəmi 180 olur. Ona göre 180'den 140 çıxırıq. Düzgün cevap 18. testte A variantı. Daha sonra 19. teste bakaq. Alfa ve beta qonşu bucaqlardır. Alfa 3B olarsın. Qonşudursa bunların cəmi bizə verməlidir mi 180? Alfanın da yerine yazıram 3 beta. 3 beta üstə gəl beta 180. 4 beta 180 isə 180'i 4'e böldük. 45. O zaman alfanı tapaq. Alfada 3 vur 45. 3 beta olduğuna göre 135'ti. Bizden soruşur 135 çıx 45 düzgün cevap olur. 90 yani B variantı. Sonra 20. test AB düz hatları M nöqtəsində kəsir. Alfa çıx beta fərqini tapın. Fikir verirsə qarşılıqlı bucaqlardır. Və biz dedik ki qarşılıqlı bucaqlar bərabər olur. Yəni alfa üstə gəl 10 bərabərdir. Beta üstə gəl 20. İndi bir tərəfə yığaq. Beta'nı digər tərəfə keçirdək. Mənfi olacaq. Müsbət onu da digər tərəfə keçirdək. Mənfi olacaq. Alfa çıx beta bərabərdir. 20 çıx 10. Elə bizdən alfa çıx beta'nı soruşur. Düzgün cevap A variantı. 21. İki düz xəttin kəsməsindən alınan bucaqların ikisinin cəmi 40 isə artıq siz bilməlisiniz ki, cəmi qonşu olsa 180 olardı. Deməli, cəmi 40 isə bunlar qarşılıqlıdır və bir-birinə bərabərdir. Yəni, cəmi 40 olan və bu iki qarşılıqlı bucaqdır. 20 dərəcənin qonşusunu da tapmaq üçün 180 çıx 20, 160 bu bucaqları tapın, deyir. Elə 20-20, sırf. Cəmi 20 olanları soruşur. Cəmi 40 olanları soruşur. 21-ci testdə D variantı. Qonşusunu soruşsaydı 20 və 160 yazardıq. Və yenə bucağa qonşu olan iki bucağın cəmi. Yəni bu alfa bucağıdır. Buna qonşu olan iki bucaq. Bunlar 250'dir. Ona görə qarşılıqlı olduğuna görə 2-yə bölürük. 125. Bu da 125'dir. Bu da 125. Bizdən həmən alfa bucağının verilən bucağın özünü istəyir. Alfa və 125 də qonşu olduğu üçün qonşunun da cəmi 180 olduğu üçün 180-dən 125-ə çıxıram.
Cevap olur. Şeftedim. 125. 55. Hardasa yine səhv etmək. Hangi səhv yol verdim? Bir cereyi səhvimi başdan görüm. Deməli, birinci, biz 250-ni bölməliydik 2-yə. 125, düzdür mü? Daha sonra isə 180-dən bucağı qonşu olan iki bucağın cəmi 250 olarsa. Aha, cevap olur 55. Ha, burada səhvə yol verdim. Bu en sonunda 180 çıxı 125. Bu da bizə verir 55 cevabı. Sonra 23 alfa ve beta qarşılıqlı bucaqlarının cəmi 100'dür. Deməli, qarşılıqsız bir-birinə bərabərdir. Onu da 102'ye bölürəm. Bunlar olur 50. İndi 5'te 1 vur alfa, yəni 50. Üstə gəl 4'te 3 vur beta, yəni 50. Hesablayacaq ixtisar gedir. 10. Üstə gəl 3 vur 50, 150. 150'nin de ixtisar da qura bilərsiniz. 4'e bölsək 37. Tam onda 5. Bunların da cəmi bizə verir 47 tam. Onda 5, yəni 23. testimizin cavabı. Sonra 24'e baxaq. Alfa ve beta qonşu bucaqlar üçün uyğunluğu müəyyən edin. Alfa 45'dirsə, 45'in qonşusu neçə dərəcə olacaq? 180 çıx 45, 135. Yəni birincidə alfa 45'dirsə, gedir beta 135. Bir də bunların fərqi 135 çıx 45 bizə nə verir? 90. Ona görə bir də seven D. Seve D. Fərqi 90'dır. İkinci bucaqsa 135. Digərinə baxaq. Dir alfa 73'dür. Yenə də 73'ün qonşusunu tapmaq üçün 180'dən 73 çıxırıq. Olur 107. Yəni ikinci testimizdə ikinci variantı uyğun olur. B 107. Sonra alfa 127'dirsə yenə 180'dən çıxıram 127'nin 53 dərəcədir. Və əgər hesablasaq 53. Bu da olur A variantı. Üçüncü testimizdə de deməli olduğunda A variantı. Düzdür mü? Gəl bir dənə çıxaq görək alınır mı? 127 çıx 53, 74 edir. 64 yox, yox. 7 olmaz. Deməli 1 C, D, 2 B, 3 A. 24. testdə. 25. testə baxaq. Deməli beta 85-dirsə, yenə qonşu bucaqlardır, düzdür mü? 180-dən çıxıram 85-i, bu bizə verir 95. Əgər bunları çıxası olsaq 95 çıx 85 10. Yəni birinci testimizə gedir 95, bir də fərqi 11 A və Y. Sonra beta 68 isə 180-dən 68 çıxıram 112. 112 fərq ancaq 2-yə gedir. D. Düzdür mü? Çünki nəyə görə? Əgər hesablasaz birini 112 tapdıq. O birisini 68 tapdıq. Fərqi 44-dür. Burada da 45 verir. Ona görə. Üçüncüyə baxaq. Deməli bu 135, daha doğrusu fərqi 40 verir. Burada yoxdur. Fərqi 44 olan. Yenə 180-dən 135 çıxsaq, bu 45'ti. Üçüncüdə. Düzdür mü? 45, yəni 3'e de gedir C. Gəl bir dənə təkrar deyim. 1'e tapdıq A ve Y, 2'ye D, 3'e isə C variantını. Sonra 26. İki düz xəttin kəsişməsindən alınan bucaqlardan biri o birindən 20 dərəcə böyükdür. Yəni biri x-dir, biri x də gəl 20'dir. Biz də bilirik ki, bunlar olacaq qonşu. 2x bərabərdir 180 çıx 20, x olur 80. Yəni bura yazsam 80, bura 80 üstə gəl 20, 100. Bunlardan böyüyün soruşur. Düzgün cavab olur 100. 26'da. 27-ci testə baxaq. Kəsişən iki düz xəttin əmələ gətir, iki düz xəttin əmələ gətirir. Bucaqların ikisinin fərqi 46. Yəni biri x-dirsə, biri x-46-dırsa, cəm 180. Tənli şəklində
Yazsaq x çıxıb 46 180-dir. X-ləri toplasam 2x bərabərdir 180 üstə gəl 46 226. 226 2-yə bölürük 113. Deməli, əgər x 113-dürsə, digəri 113 çıx 46-dır. Bu da bizə verir 67. Bizdən kiçiyi soruşur 67. Digərində böyüyü soruşurdu 100 tapdıq. Burada kiçiyi soruşur 67. Sonra 28 AN ve PB düz hatları M nöqtəsində kəsişir. Bucaq AMB verilib, bir de PMM verilib. Bunlar da qarşılıqlı bucaqlardırsa, deməli bir-birinə bərabər olmalıdır. 3-də 1 x üstə gəl 30 bərabərdir. 2-də 1 x üstə gəl 10. Onu gətirək bura, 30 çıx 10 olsun. 3-də 1 x-i də aparaq digər tərəfə olsun. 2-də 1 x çıx 3-də 1 x. 2-də 1-dən 3-də 1 ortaq məxrəc 6-dır. Yəni 6-da 3 çıx 6-da 2 bizə verir. 6-da 1 x bərabərdir. 30 çıx 10 20. 20 məxrəcinə 1 yazsam çarpaz vururam. X bərabərdir 120. Yəni variantda 120 cavabı olsa sevinəcək olub gedib 120 götürmürsüz. Bizə nəyi soruşur? BMN bucağını. Əvvəlcə gətirək yerinə qoyub tapaq AM bucağını. Yəni 3-də 1 vurulsun 120 40. 40-ın üstə 30 70. Digərini də yerinə qoysanız yenə 2-də 1 vur 120 60 üstə 10. Bax bu da 70-dir. Bu da 70. Düzdürmü? Bu bizdən soruşur. BMN yəni 70-in qonşu bucağını. 180-dən də 70 çıxıram. Cavab olur 110. 28-ci testdə. Deyəsən elə 29-cu testdə eyni tipdir. Deyir ki, AM və PQ düz xətlər M nöqtəsində kəsişir. Bizə verilib AMQ, bir də PME. Düzdür mü? Yenə bunlar qarşılıqlı bucaqlardırsa, 29-cu testi də burada yazım. Bərabərləşdirək, çünki qarşılıqlı bucaqlar bərabər olur. Yenə 4-də 1-i bu tərəfə, daha doğrusu 4-də 1 qalsın, mənfi alınmasın deyə. 5-i bu tərəfə gətirək. 5-də 1-i digər tərəfə. Olur 10 çıxılsın 5. Digər tərəfdə 4-də 1 x çıx 5-də 1 x. İkisinin ortaq məxrəci 20-dir. 20, 5 4 olur 20-də 1 x bərabərdir 5-ə. Çarpaz vursaq x bərabərdir 100. Yeni deyirəm cavab orada A variantında 100 verilə bilər. Diqqətli olun. Gətirib yerinə qoyaq əvvəlcə. Biz yerinə qoysaq 5-də 1 vurulsun 100, 20 üstə gəl 10. Bura bizə verir 30. Düzdür mü? O zaman bu da 30'dur. Bu bizdən soruşur A, M, P. Yəni 30'un qonşusu. Onun için de 180'dan 30 çıxıram. Cevap olur 150. Bu da bizim 29. testimiz. Daha sonra. 30-31. İki testimiz kalıp. AOB bucağının, açıq bucağının daha doğrusu, bu bizim olsun AOB bucağı. Bu tepe noktasından onunla eyni müstəvidə, yarım müstəvidə daha doğrusu, OC ve OD şuaları çıxıb. AOC 2 bölü 3. AOC, yani buraya 2x yazsam, BOC hardan hara gedərdi? Bax, buradan bura qədər 3x-dir. Düzdür mü? Sonra deyir ki, AOD 7x-dir. AOD deyəndə də bax, buradan bura qədər 7x-dirsa, 2x-i bura gedibsə, onda bu hissəyə 7x çıx, 2x 5x qalıb. Düzdür mü? 5x qalıb. O zaman bizdən nəyi soruşur? Bilən görüm şəkil düz mü çəkmişəm. Bir dəqiqə səbirli olun. A, O, S, 2 kız. B, O, S, bu qırmızı hissə, bucaq B, O, S olur 3 kız. Düzdür mü? Bu 2 kız olanda bucaq A, O, S, 2 kız olanda 3 kız olur. Sonra A, O, D, 7 kızdı. Yo, yo, 7-ni hemen bura baxmışam. Biz bu test edirik. Yaxı, hə. Deməli, AOD 3x'dir. 3x'sa 3x'dan 2x çıxırıq. Bizde bu hissiye kalır onda. Neçe? X. Bura olur. Yani bu hisse olur x. Düzdü mü? BOC'de
3x idi. Bu x onda bu aşağı kalır 2 kız. İndi cəmin toplaşaq hamısı bizə verir. 180, 5 x 180 isə 185-ə bölürəm 36. Bizdən haran soruşur? C, O, D-ni. C, O, D buradır. Mən bura nə yazmışam? X elə cavab olur 36. Digərləri 72 və 72-dir. Cavab 36. Və sonuncu testimiz. Ha, 7 buradaymış. Məsəf görmüşəm. Yenə bir dənə çəkdik. A, O, B-ni. Buradan 2 dənə belə bucaq çəkək. A, O, S böl B, O, S. Yəni, bura şey yazaq, bura D. Düzdür mü? Bu hissə 2x-dırsa, 7x bizsiz haradan haradır? B, O, S. Buradan bura. Bu bütöv 7x-dır. A, O, D. A, O, D 7x'dırsa, yani buradan bura 7x'dırsa, bütün bu 2x'dırsa 7x'dan 2x bura kalır 5x. Yine 7x'dan 5x çıksan bu ise yine kalır 2x. Toplaşaq hamısını açıq bucaq olduğuna göre bize verir mi 180? 9x 180 ise 180 9'a bölürüm 20. Apar yerine yazsaq. 20 vur 20. Bura olur 40. Bura olur 100. Burada olur 40. Bizden COD'ni soruşur. COD ile bu hissedi. Bu da bize verdi. Düzgün cevap. 100. 32 dakikaya bitirdik. Eyvah. İnşallah növbəti 3. hissemiz gelir. Ay, testten çıktım. Aha, bundan sonra bu, daha doğrusu bu bizim oldu. 3. hisse. Düzdür mü? Bundan sonra gəlir iki paralel düz xəttin üçüncü ilə kəsməsindən alınan bucaqlar. Neçə testimiz var burada? Baxaq, 46 testimiz var. İnşallah çalışacağım ki o testin izahını yerləşdirim. Yenə deyirəm, əgər testləri həll edən zaman mexaniki səhvlərim olursa, gərək üzr hesab eləyəsiniz. Növbəti izahlarda görüşərik. Allah'a emanət olun.